komşular? Sağ olun. Necəsiniz? Yaxşıyım. Şəkilçilər öyrənmisiniz? Bəli. Yarışa hazırsınız? Bəli. Gəlsin deməli, komanda rəhbərlərini seçək. Zamin. Əzizə ilə gəlsin bu dəfəlik. Aha, iki seç. Mən. Məsələn, mən niyə seçdim axı? Bitti, nə verdim mən? Zəhra. Anı nasıl dedin, ama nəsə? Gəl, səni gücdürə seçdim. Mən mədə. Həcə. Gülşah. Gülşah var. Gülşah. Misal gel. Yerler değişmirik, yerler değişmirik. Uşaqlar, qaydamız necədir? Mən sizə şəkilçini deyirəm, siz də mənə həmin şəkilçi ilə bir söz deyirsiniz. İndi burada qrammatik şəkilçisi ola bilər, leksik də. Yəni, desəm, mənsubə şəkilçisi kimi də deyə bilərsiniz. Hazırsınız? Bəli. Başlayaq. Zamin, nə olub, böyle yavaş yavaş. Hə? Kim tezlidir, qaydanı da bilirsiniz. Bəli. Cık. Etik. Evdik. Etik. Lag. Daşlıq. Lag, lag. Kitab. Daşlar. Yok, yok, yok. Otlar. Otlar. İ. Vi. Gəncəvi. Iş. Yatmış. Baxmış. Iş deyirəm, mış demirəm. Iş, iş, iş. Dəyişirik başqası. Acaq. Yatacaq. Yox. Yatacaq. Icı. Icı. Icı, icı. Icı. Saçı. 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 Kəsici. Şunas. Lıq. Daşlıq. Kitablıq. Daşlıq. Bir komandada əzə tək qalıb. Mən bura yerim keçir. Keçəcək. Mən dayanam. Ça. Çap-çap. Eyni vaxtı oldu. Çox yaxın oldular dəşə. Xana. Kitabxana. Mənim onun kitabda var da. Kitabxana mənim məndədir. Rəsədxana. Mənim məndədir. Yox, içdə deyib yox. Əslində əzədim baxaq. Üq. Çapçı. Mən də. Üq, üq. Qayıq. Üq. Qayıq. Niyə şüşsən? Qayıqçın. Ata toyan da qayıqçı, qayıqçı. Qayıqçı. Ma. Ma, qalma. Qalmaq. Alma. Alınma. Alınma. Alınma olar, alınma. Alınma. Misal deləş. Mən yerə qalıram. Aha. Yaxşı komandalar, yaxşı bölək. Sən keç arxaya. Elmir, Gülşən gəlsin qabağa. Elmir gəl qabağa. Keç arxaya. Aha. G. Kitablıq. Yox, G. Askı. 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 Cə. Stan. Gülistan. Anne bana çatanda niye ben aldım? Benim zannım onu keşke. İyat. Edebiyat, edebiyat. Evet, gelecek abi. Biz malim. Öntü. Kazıntı, kazıntı. Kazıntı. Kazıntı birinci dedi. Mehmet ve Khadice bir olan kazanır. Kim tezdi o kazanacak. Iş. Yatmış. Durmuş. Gitmiş. Kaçmış. Gelmiş. Benim adım. Hayır, isim lazımdı, isim. Satmış. İtmiş. Hayır, hayır. Aa, hamsi neydi? Kalkmış. Yok. Tı. Kazıntı.
Intı yok. Örtü. Örtü işte. Artı. İm. İm. Realizm. Yok. İm, im. İtim. Ütümeldim. Ma. Atma. Kazma.